Salam əziz izləyicilər, bu videoda 6-cı sinif riyaziyyat dim testini, ölçmələr, sahə, həcm mövzusunun A və B variantlarını işləyəcək. A variantının birinci sualına baxaq. Hesablayın. 28 metr, 18 santimetr, 2 millimetr. Üzərinə gəl 6 metr, 81 santimetr və 9 millimetr. Elə yazmaq lazımdır ki, millimetr millimetrin altına, santimetr santimetrin və metr də metrin altına düşsün və onları toplayaq. Bura millimetr, bura santimetr, bura isə metr. 9 ilə 2, 11. 1 yazaq, 1 yadda. 8 ilə 1, 9. 1 də yadda 10. Yenə 1 yadda 9, 1 də yadda 10. Yaddamızı gətiririk bura. 6 ilə 8, 14, 1 də yadda 15, 2, 1 də yadda 3. Bu 35 metr, 1 millimetr. Santimetrlərdə rəqəm yox, A variantıdır. İkinciyə baxaq. Düz bıçaqlı şəklində olan torpaq sahəsinin uzunluğu 815 santimetr, eni isə 215 santimetrdir. Bu sahənin ətrafına çəkilən hasarın uzunluğunu tapın. Hasarın uzunluğu deyirsə, demək, perimetri deyir. Perimetr ya 2A üstə gəl 2B ilə tapın. Da fərqi yoxdur. Burada 2-ni mötərcə xaricinə çıxarsaq, A üstə gəl B ilə tapmaq daha asandır. Bu da bərabərdir. 2 vurulsun. A 815, B isə 215-dir. Min 30 eləyir. Bu da bərabərdir 20 metr 60 santimetr. B variantı. Üçüncüyə baxaq. Tərəfləri 6 santimetr və 10 santimetr olan A, B, C, D düz bıçaqlısı bərabər kvadratlara bölünüb. Ştirixlənmiş hissələrin sahələri cəmini tapın. Burada ştirixlənmiş sahələr 2 dənə düz bıçaqlı 3 bıçaqdan ibarətdir. Düz bıçaqlı 3 bıçağın sahəsini tapmağa keçməmsiniz. Ona görə də bu düz bıçaqlı 3 bıçaqları düz bıçaqlıya tamamlamaq lazımdır. Yəni bunun tərəflərini tamamlasam, görürəm ki, burada alınan bu sahə düz bıçaqlıdır. Və bunun eni 4, uzunu isə 5-dir. 4-ü 5-ə vurdum, 20 elədi, 20 və diagonal boyunca da kəsilib. İştiriklədiyim düz bıçaqlının yarısıdır, iştiriklənmiş 3 bıçaq. Ona görə də 20-ni də yarı bölürəm, eləyir 10 santimetrin kvadratı. Bu demək birinci düz bıçaqlı 3 bıçağın sahəsidir. İndi ikinciyə baxaq. İkincini də düz bıçaqlıya tamamlasam, bax görürük ki, bu düz bıçaqlı alınır. Və bu iştiriklənmiş kiçik 3 bıçaq da iştiriklədiyim düz bıçaqlının yarısına bərabərdir. Bu düz bıçaqlının eni 3, uzunu 4-dür. Sahəsini tapsam 3-ü 4-ə vuraram 12 və 3 bıçağın sahəsi də bu düz bıçaqlının yarısına bərabərdir. Görürük ki, diagonal boyunca kəsilib. 12-ni də 2-yə bölürəm. 6. İştiriklənmiş bu 2 düz bıçaqlı 3 bıçağın sahələri cəmi 10 santimetrin kvadratı, üstə gəl 6 santimetrin kvadratı, yəni bununla bunu toplayıram, eləyir 16 santimetrin kvadratı. Bu da C variantıdır. 4-cüyə baxaq. Düz bıçaqlı şəklində döşəmənin sahəsi 18 kvadrat metrdir. Bir kafelin sahəsi isə 18 santimetrin kvadratıdır. Bir də döşəməyə neçə kafel lazımdır? Döşəmədir və bunu belə kafellərlə örtmək lazımdır. Böyük sahə, yəni bütün bu sahə 18 kvadrat metrdir. Bir kafelin sahəsi isə 180 santimetrin kvadratıdır. Görürük ki, ölçülərin biri santimetr kvadratına verib, biri metr kvadratına verib. Santimetr kvadratından metr kvadratından keçmək üçün demək 1 metrimiz bərabərdir 100 santimetr. Ancaq 1 kvadrat metr bərabərdir. Qabaqdakı bir yerində qalır. Bir dəyişirmir. Biri yenirirsiniz yanına. Bax, bu 2 sıfır varsa, bu 2 sıfırın 2 qatı olur. 2 sıfır varsa, demək 4 sıfır yazacaq. 4 sıfırın kvadratı. Yəni 10 min.
santimetre kvadratına bərabərdir. 1 metr kvadratı bərabərdir 10.000 santimetre kvadratına. İndi ya bunu mən metr kvadratına çevirməliyim, ya metr kvadratın santimetre kvadratına çevirək. Metr kvadratın santimetre çevirmək daha asandır. Çünki uşaqlar sfer günlə işləməyə çətinlik çəkirlər. 18 qalır öz yerində. 18'in kvadratını yazmıram. 18 öz yerində qalır. 1 metr santimetre çevriləndə 2 sıfır gəlməlidir. Ancaq kvadrat olduğuna görə 4 sıfır gəlir. 180 min kvadrat santimetri bölürəm 180 kvadrat santimetre. Sıfırlar getdi. 18'i 18'ə böləndə 1. Yanında da bax bu 3 sıfır. 1000 ədəd kafel lazım olacaqdır. Bu da D variantıdır. 5-ciyə baxaq. 40 dərəcəli mərkəzi bucağa uyğun sektor dairənin hansı hissəsini təşkil edir? Dairənin mərkəzi bucağı 360 dərəcəyə bərabərdir. 360 dərəcədir. Yəni burada 2 dənə 180 dərəcə var. 180 dərəcə, 180 dərəcə. 2 dənə açıq bucaqdan ibarətdir. Tam bucaq 360 dərəcədir. 40 dərəcəlik sektor. İştirxlənmiş hissə deyil, bütün dairənin hansı hissəsidir? Bura 40 dərəcədirsə, bütöv dairə də 360 dərəcədir. Ona görə də 40 dərəcə 360 dərəcənin hansı hissəsidir? Onu da ki, 40-a ixtisar aparanda 9-da 1 alınır. Bu da D variantıdır. 6-ya baxaq. Radiusu 12 santimetre olan dairənin sahəsinin 4-də 3 hissəsini tapın. Dairənin sahəsi S bərabərdir. Pi R kvadratı düsturu ilə ölçülür. Dairənin radiusunu 12 verir. Pi 12-nin kvadratı. Demək bu dairənin sahəsidir və bunun 4-də 3 hissəsini istəyir. Bu da bərabərdir. Pi 12-nin kvadratını yazıram. 12 vurulsun 12. Bıraq 4-də 3. Biraz hesablamamı sadələşdirmək üçün. Demək 4 ilə 12 ixtisara gedir 3. Burada qalır. Pi vurulsun, 12 vurulsun 9, bu da 108 pi eləyir, bu da C variantıdır. 7-ciyə baxaq. Radiusu 6 cm olan dairə 8 bərabər sektora bölünmüşdür. Ştirxlənmiş hissənin sahəsini tapın. Dairənin radiusu yenə deyirəm pi r kvadratı ilə ölçülür və verilmiş dairə üçün pi 6-nın kvadratı və bu 8 yerə bölünmüşdür. Ştirxlənmiş sahədə 3-dür. 8 yerə bölünmüşün 3-üdür. Yəni 8-də 3 hissəsidir. O da bərabərdir. Pi 6-nın 36, 6-nın kvadratı 36, bölünsün 8, vurulsun 3. 4-də ixtisar aparsan, 8 4-də 2, 36 4-də 9, bu da bərabərdir. 27 bölünsün 2, da bərabərdir. 13,5 pi. Burada da pini 3 verir. 40,5 C variantıdır. 8-ciyə baxaq. Dairə bucaqlarının nisbəti 2, 3, 4 olan sektorlara bölünərsə kiçik sektorun dairə ölçüsünü tapın. Dairədir. Bu dairə 3 hissəyə bölünür. Tam bucaq, bax bu dairənin mərkəzindəki tam bucaq 360 dərəcəyə bərabərdir və bu 360 dərəcə elə 3 hissəyə bölünüb ki, həmin bu bucaqları hər hansı bir k ədədinə ixtisar eləyəndə burada 2-nin 3-ə, onun da 4-ə olan nisbəti alınır. Geriyə qayıtsaq, yəni 2-nin 3-ü, 4-ü həmin ixtisar etdiyimiz bir k ədədinə vursaq, onda birinci sektorun sahəsi 2K-ya, ikinci sektorun dərəcə ölçüsü 3K-ya, üçüncü sektorun dairə ölçüsü isə 4K-ya bərabər olacaqdır. Bunları da toplayıb 360-a bərabər eləsək, K-nı taparıq. K-nı 40 dərəcə tapdıq. Bizdən kiçik sektorun dairə ölçüsünü tapın. Kiçik sektorda 2K-ya uyğundur. 2K bərabərdir. 2 vurulsun 40 bərabərdir. 80 dərəcə. 9-a baxaq. Hündürlüyü 5 cm olan silindirin, bu silindirdir, bunun hündürlüyü 5 cm-dir. Yan səthinin açılışından alınan düz bucaqlının tərəflərindən biri 12 cm olan silindirin yan səthinin sahəsini tapın. Silindirin açılışı 2 dənə dairədən və bunun bu ortasındakı yan səthi olan düz bucaqlıdan
ibarət. Hündürlük 5-dirsə, hündürlük elə bax bu düz bucaqlının eninə uyğundur. Onu da 5 verib. Düz bucaqlının tərəflərindən biri 12-dirsə, demək elə uzunluğu 12-dir. Bu düz bucaqlının silindirin yan səthinin sahəsi elə bu düz bucaqlının sahəsinə bərabərdir. Bu da bərabərdir. Düz bucaqlının sahəsini tapmaq üçün enin vururuq uzunluğuna. Bu da 60 santimetrin kvadrat eləyir. 10-cuya baxaq. Oturacağının sahəsi S, hündürlüyü H, həcmi B olan silindir üçün uyğunluğu müəyyən edin. Oturacağın sahəsi ilə hündürlüyünü verib V-ni tapmaq, yəni həcmi tapmaq tələb olunur. V bərabərdir S vurulsun H. Yəni oturacağının sahəsi vurulsun hündürlük. Birincidə V bərabərdir S-i 15 verib, hündürlüyü 4 verib 60 santimetrin kubu eləyir. A variantıdır. İkincidə oturacağın sahəsini 20 verib, hündürlüyü 5 verib vuraraq sahəsi 100 santimetrin kubu. Bu da D variantı olar. Sonra üçüncüyə baxaq. V bərabərdir. Oturacağın sahəsini 16 verib, hündürlüyü 10 verib vuraraq 160 santimetrin kubu. Bu da B variantı olar. Demək gördük ki, birinciyə A, ikinciyə D, üçüncüyə isə B variantı uyğun gəldi. İndi B variantına keçək. B variantının birinci sualına baxaq. Hesablayın. 32 metr 6 desimetr 28 millimetr 24 metr 8 desimetr 86 millimetr. Millimetr millimetrlə toplanacaq, desimetr desimetrlə, metrdə metrlə. 8 ilə 6 14 yazaq bir yadda. 10 11 bir yadda qalır. 14 bir də yadda 15 yenə bir yadda qalır. 6, bir yadda da 7, burada da 5. 57 metr, 5 desimetr, 14 millimetr A variantıdır. İkinciyə baxaq. Düz bucaqlı şəklində olan torpaq sahəsinin uzunluğu 618 santimetr, eni 312 santimetrdir. Bu sahənin ətrafına çəkilmiş hasarın uzunluğunu tapın. Hasarın uzunluğu perimetr deməkdir. 2 vurulsun, eni ilə uzunluğun toplayıb 2-yə vurarıq. Çünki enindən də 2 dənədir, uzunluqdan da 2 dənədir. Bu da bərabərdir 18 metr 60 santimetr. C variantı. Üçüncüyə baxaq. Tərəfləri 6 santimetr və 8 santimetr olan M, N, K, Y düz bucaqlısı bərabər kvadratlara bölünüb ştirixlənmiş. Hissələrin sahələri cəmini tapın. Bucaqlı üç bucaqları düz bucaqlıya tamamlayırıq. Düz bucaqlıya tamamlasaq, eni 4, uzunluğu isə 5 dama olan düz bucaqlı alındı və onun da sahəsi 4 vuraq 5 bərabərdir 20 santimetrin kvadratı və diaqonal boyu bu düz bucaqlı yarıya bölünüb. Yarıya bölündüyü hissə elə bizim tapmaq istədiyimiz üç bucağın sahəsidir. Ona görə 2-yə bölüb üç bucağın sahəsini tapırıq. Sonra digər üç bucağa baxırıq. Burada da düz bucaqlı üç bucaqdır. Bu kvadrata tamamlanır. Kvadrata tamamlasaq, tərəfi 4 olan kvadrat alınır. Kvadratın da sahəsi S bərabərdir. A kvadratına, yəni 4-ün kvadratına 16-ya bərabərdir. Ştirixlənmiş kiçik üç bucağın sahəsi də bu kvadratın yarısına bərabərdir. Bölürük 2-yə, 8-ə bərabərdir. Birinci ştirixlənmiş üç bucağın sahəsi 10-a, ikinci ştirixlənmiş sahə isə 8 cm kvadratına bərabərdir. 10 ilə 8-i toplayırıq, eləyir 18 cm kvadratı. Bu da B variantıdır. Dördüncüyə baxaq. Düz bucaqlı şəklində döşəmənin sahəsi 24 kvadrat metrdir. Bir metlağın sahəsi isə 200 santimetrin kvadratı olarsa, bu döşəməyə neçə metlaq lazımdır? Ölçülərə baxsaq, görərək ki, biri metr kvadratı ilə, biri santimetr kvadratı iləndir. Bir metrimiz 100 santıdır. Bir kvadrat metr bərabərdir. Bir qalır yerində olduğu kimi sıfırların sayının 2 qatını yazırıq. Yəni 2 sıfırdırsa biz 4 sıfır yazacağıq. Burada da 24 qalacaq yerində santimetrin kvadratına çevirmək üçün sıfırların 2 qatını yazacağıq.
Yəni 24 yanında 4 dənə 0. 240 min. Bu sahəyə neçə dənə metraq döşənməsini tapmaq üçün böyük sahəni kiçik sahəyə bölmək lazımdır. Yəni 240 mini bölürük 200-ə. 2 0 getdi, 2 0 buradan getdi. 24-ü 2-yə böləndə 12, yanında da 2 0. Yəni 1200 bir variantıdır. 5-ciyə baxaq. 60 dərəcəli mərkəzi bucağa uyğun sektor dairənin hansı hissəsini təşkil edir? Tüp bucaq 360 dərəcədir. 60 dərəcə 360-ın hansı hissəsini təşkil edər? Bunu da 60-a ixtisar aparsaq, 6-da 1 hissəsini təşkil edər. Bu da C variantıdır. 6-cıya baxaq. Radiusu 16 cm olan dairənin sahəsinin 4-də 1 hissəsini tapın. Dairənin sahəsi S bərabərdir. Pi R kvadratı düsturu ilə tapılır. R kvadratı, R kvadratın yerinə 16-nın kvadratı yazıram. Bu dairənin sahəsidir. Bu sahənin 4-də 1 hissəsini tapmaq lazımdır. 16-nın kvadratını 16 bıraq 16 yazıram. 4-də 1, bu da bərabərdir. 16 ilə 4 ixtisara getdi 4. 16-nı da 4-ə vuranda 64. O da bərabər də 64 pi. Yəni D variantıdır. 7-yə baxaq. Radiusu 12 cm olan dairə 12 bərabər sektora bölünmüşdür. Ştrixlənmiş hissənin sahəsini tapın. Pi-ni də 3 verib. Dairənin sahəsi S bərabərdir. Pi R kvadratı ilə tapılır. Yəni 12-də 5-idir. Ştrixlənmiş hissənin sahəsini tapmaq üçün dairənin sahəsini vururam 12-də 5-ə. 12 yerə bölünmüşün 5 hissəsidir. Bu da bərabərdir. 12-ni yazıram 12 vuraq 12 vuraq 12-də 5. 12-lər getdi. 180 cm kvadratı. Bu da A variantıdır. 8-ə baxaq. Dairə bucaqlarının nisbəti 3, 4, 5 olan sektorlara bölünərsə, böyük sektorun dərəcə ölçüsünü tapın. Dairənin tam bucağı, yəni 360 dərəcə, elə 3 hissəyə bölünür ki, bu bucaqların dərəcə ölçülərini hər hansı bir k ədədini ixtisar edəndən sonra 3, 4 və 5 ədədləri qalıb. Geriyə qayıtsaq, ixtisar etdiyimiz ədədə vursaq bu ədədləri, İxtisar etdiyimiz ədədi K ilə işarə eləsək, 3K üstə gəl, digər hissə 4K olacaq, üçüncü hissə 5K olacaq və bunların cəmi 360 dərəcəyə bərabərdir. Tam bucağın ölçüsünə. 12K bərabərdir 360-a, K da bərabərdir 360-ı bölərik 12-yə, bu da eləyər 30. K 30-a bərabərdir. Böyük sektorun dərəcə ölçüsü 5K-ya uyğundur. Ona görə də 5K bərabərdir. 5 vuraq 30 da 150 dərəcə eləyir. 9-a baxaq. Hündürlüyü 8 cm olan silindirin yan səthinin açılışından alınan düz bucaqlının tərəflərindən biri 10 cm olan silindirin yan səthinin sahəsini tapın. Silindirin açılışı iki dairədən və yan səthi olan düz bucaqlıdan ibarətdir. Düz bucaqlının eni haşa uyğun gəlir, haşın da qiyməti 8-dir. Düz bucaqlının digər tərəflərindən biri 10 cm. Onda bu düz bucaqlının uzunluğu 10-a uyğundur. Düz bucaqlının sahəsini tapsaq, S bərabərdir 8 vuraq 10, o da bərabərdir 80 kvadrat santimetr. Demək, yan səthi ilə düz bucaqlının sahəsinə bərabərdir. O da 80 santimetrin kvadratına bərabərdir. 10-cuya baxaq. Oturacağının sahəsi S, hündürlüyü H, həcmi V olan silindir üçün uyğunluğu müəyyən edin. V bərabərdir S vurulsun H. S burada oturacağın sahəsi, H isə hündürlüyüdür. 1-ciyə baxaq. V bərabərdir sahəni 12 verib oturacağın sahəsinin hündürlüyü isə 5 verib, həcmi 60 cm kubu olar. Bu da B variantıdır. İkincidə V bərabərdir. Oturacağın sahəsi 18-dir, hündürlüyü 10-dur. Vuranda 180 cm kubu. Bu da A variantıdır. Sonra üçüncüdə V bərabərdir. 15 oturacağının sahəsi, 11 hündürlüyü. Vuranda 165 cm kubu, bu da
D variantıdır. Variantlar təzədən yazsam, birinciyə B, ikinciyə A, üçüncüyə D variantı uyğundur. Mövzunun da sonuna çatdıq. Bu videoların sizə faydası olursa kanalımıza abunə olub videomuza like atmağı unutmayın.